Hát, hogy tudom, hogy... De... Gong. Ott, ott. Ne jatursa. Soldan değdi torpağa. Ya Furkan'ın özü tərpəndə axı. Məncə torpağa değdi. Buradan mən elə gördüm. Bax indi paçı ətəyinə değdi ama torpağa girdi. İndi üstündən keçdi, arxada torpağa değdi. Hədəf balacadır, parıltılayır. Onun üçün biraz. Gong var. Gong bez problem. Пока. Это сила. Sevir ama. Onu hamı sevir. Mənim bir tasavvuma bak ki, neyse. Mənim bir tasavvuma bak. Onu çekme. Onu çekeceğim. Bak bu adam. Ben de görmürüm bayağıdan. Beni ver rakam. Mustafa bas.